Hər kəsə salam, özünə kanala xoş gəlmisiniz. Dostlar, bu yaxınlarda Facebookda bir müzakirəyə rast gəldim və gəra gəldim ki, onu dəyər bir qısaca video çəkim və sizinlə paylaşım. Paylaşımda nə müzakirə edilirdi? Bir istifadəçi bildirirdi ki, "Normamaya" Naroba Mobile internet paketlərini istifadə edən zaman gecə internet sürəti enir və ondan əlavə telefonun modem kimi istifadə etmə olmaz. Yəni hotspotdan istifadə etmək mümkün deyil. Sadəcə məlumat üçün söyləmək istəyirəm ki, hotspot o deməkdir ki, sizin telefonunuz Wi-Fi modem kimi istifadə olunur və digər telefonlar ona qoşularaq internetdən istifadə edə bilərlər. Həmin internet paketi sifariş edəndə isə bundan faydalanmaq mümkün deyil. Və həmin gecə internetində aşağıda məlumat qeyd olunur saytda ki, internet paketində limitsiz gecə internetinin sürəti 1 megabit saniye ve demeli 2 xls ve 3 xls paketleri de ise 2 megabit saniye kimidir. Yenə yəni, hər hansı bir limit mövcuddur. Bu məqam mənə maraqlı gəldi və mən istədim baxım ki, ümumiyyətlə digər operatorlarda necədir. Yəni əgər Normovalda misal üçün bu kimi limitlər mövcuddursa, digər operatorlarda o var yoxsa yoxdur? Və daha çox hotspot məsələsi maraqlı gəldi mənə. Və istədim ki, baxım digər operatorlarda eyni qayda var yoxsa yoxdur. Misal üçün Azerselə gəldikdə gecə paketlərində hər hansı bir sürət məhdudiyyəti yoxdur. Yəni siz gecə paketini sifariş etdiyiniz zaman maksimal sürətdən istifadə edə bilərsiniz. Amazırsinin saatlıq paketlərində, məsəl üçün 1 saat və ya 3 saatlıq paketlərində bəli, orada sürət məhdudiyyəti mövcuddur. Amma məsəl üçün Azırsinin aylıq paketlərinə gəldikdə, orada sifariş edən zaman heç hansı bir məhdudiyyət yoxdur. Yəni siz telefonunuzu məhdəm kimi istifadə edə bilərsiniz. Bu qısaca olaraq arziselədir. Baksildə isə ümumiyyətlə gecə paketi mövcud deyil. Yəni sırf olaraq gecə üçün nəzərdə tutulan bir paket mövcud deyil, saytda qeyd olunan kimi. Amma aylıq paketlərin daxilində gördüyünüz kimi burada qeyd olunur ki, gecədən səhərə kimi limitsiz paket, yəni 20 GB hədəyləyirsiniz və ondan başqa deməli sizə gecədən səhərə kimi limitsiz internet təqdim olunur. Burada da qeydlərdə məlumat mövcuddur ki, ə, deməli gecədən səhərə kimi limitsiz internetin sürəti 2 MB/saniyə gedər təşkil edir. Yəni sırf ki, data paketlərinə gəldikdə Azerseldə gecə paketində sürət məhdudiyyəti mövcud deyil. Digər ki operatorda isə mövcuddur və həmin deməli həmin paketlər aylıq internet paketinin daxilindədir. Ondan başqa gördüyünüz kimi saytda məlumat qeyd olunur ki, yalnız bir cihazda şəxsi istifadə üçün nəzərdə tutulub, yəni limitsiz gecə internet paketi. Çəhbət bundan gəlir. Bu qədər dostlar, istədim qısacə olaraq o barədə bir video çəkin və həmin sizin fikirlərinizi də bilim. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Özünüzə yaxşı baxın və növbəti videolarda görüşməyəm deyə.